Axşamınız xeyir, avqustun 16-sına cinayət işində xəbər vaxtıdır. Müdafiə Nazirliyinin mənimsəməyə görə tutulmuş Maliyyə və Büdcə İdarəsinin sabiq rəisi general-mayor Nizami Məmmədov, Hərbi Hava Qüvvələrinin Maliyyə Xidmətinin sabiq rəisi polkovnik Cəlal Kazımov, Quru Qoşunlarının Maliyyə İdarəsinin sabiq rəisi Bayram Bayramov və Hərbi Dəniz Qüvvələrinin Maliyyə Xidmətinin sabiq rəisi Vüsal Əlizadənin cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Hərbi Məhkəməsində hakim Fikrət Əliyevin sədrliyi ilə keçirilən prosesdə cinayət işində olan sənədlər tədqiq edilib. Bugünkü iclasda ümumilikdə 77 cilddə olan sənədlər elan edilib. Həmin sənədlərin əksəriyyəti mühasibatlıq və maliyyə aktlarından ibarət olub. Sənədlərdə qeyd olunub ki, Müdafiə Nazirliyinin Katibliyinin İşlər İdarəsində ümumilikdə 2018-2021-ci illərdə 16.084.837 manat əsassız ödənişlər edilib. Növbəti proses avqustun 23-də davam edəcək. Qeyd edək ki, Müdafiə Nazirliyinin Maliyyə və Büdcə İdarəsinin sabiq rəisi general-mayor Nizami Məmmədov, Hərbi Hava Qüvvələrinin Maliyyə Xidmətinin sabiq rəisi polkovnik Cəlal Kazımov, Quru Qoşunlarının Maliyyə İdarəsinin sabiq rəisi Bayram Bayramov, Hərbi Dəniz Qüvvələrinin Maliyyə Xidmətinin sabiq rəisi Vüsal Əlizadə, Müdafiə Nazirliyinin Satınalmalar və Təchizat İdarəsinin sabiq rəisi polkovnik Mahir Şirvanov, həmçinin Nazirliyin Satınalmalar və Təchizat İdarəsinin sabiq rəisi Məlik Məmməd Qurbanov, Nazirliyin Mənzil İstismar İdarəsinin sabiq rəisi polkovnik Fikrət Mirzəyev Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi xüsusi əməliyyat nəticəsində həbs ediliblər. Tədbirlərlə təqsirləndirilən şəxslər dövlət büdcəsindən ayrılan pulları mənimsəməkdə ittiham edilirlər. Xatırladaq ki, cinayət işi üzrə ümumilikdə dövlətə dəymiş ziyan 143 milyon manatdır. Cinayət işləri ayrı-ayrı icraatlarda baxılması üçün məhkəməyə göndərilib. İstintaq dövründə dövlətə vurulmuş ümumi ziyanın 40 milyon manatı ödənilib. Cinayət işi üzrə Maliyyə Nazirliyi zərər çəkmiş qismində tanınıb. Təqsirləndirilən şəxslərin hər biri Cinayət Məcəlləsinin 179.4-cü xüsusilə külli miqdarda ziyan vurmaqla mənimsəmə törətmək maddəsi ilə ittiham irəli sürülüb. Bakının Sabunçu rayonunda arvadını qətlə yetirməkdə ittiham olunan 1996-cı il təvəllüdlü Nürəddin Məmmədovun cinayət işi üzrə ibtidai istintaq yekunlaşıb. İş baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib, iş araşdırılması üçün hakim Mahirə Kərimovanın icraatına verilib, yaxın günlərdə məhkəmə prosesi başlanacaq. Qeyd edək ki, bu ilin mayın 5-də paytaxtın Sabunçu rayonu ərazisində 2002-ci il təvəllüdlü Ayşə Məmmədovanın öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 1996-cı il təvəllüdlü Nürəddin Məmmədovun rayonun Ramana qəsəbəsi ərazisində arvadı Ayşə Məmmədovanı boğaraq qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Onun barəsində Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə ittiham irəli sürülüb. Ağstafa rayonunun Poylu qəsəbəsində maskalı şəxslər tərəfindən evə basqın olub. Rayon sakini Təranə Əliyevaya məxsus evdən pul oğurlayan naməlum şəxslər ərazidən uzaqlaşıblar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan bildirilib ki, məsələ ilə bağlı araşdırmalar başlanılıb. Qeyd edir ki, Əliyeva sərəncəliklə məşğul olur. Gədəbəy rayonunun Şahdağ kəndində qadın bıçaqlanıb, mübahisə zəminində bıçaq xəsarəti alan 1993-cü il təvəllüdlü Tahirə İskəndərova xəstəxanaya çatdırılıb. Onun vəziyyəti orta ağır qiymətləndirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan bildirilib ki, qısqanclıq zəminində hadisəni törətməkdə şübhəli bilinən qadının əri 1977-ci il təvəllüdlü Mütəllim Əliyev polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Göygöl rayonunun Bəhrəmbəy kəndində bıçaqlanma hadisəsi olub. 1981-ci il təvəllüdlü Süleymanov mübahisə zəminində bıçaqlanıb. Zərər çəkən xəstəxanaya yerləşdirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan bildirilib ki, hadisəni törətməkdə şübhəli bilinən 2006-cı il təvəllüdlü Bayramov Ramin Məhəddin oğludur. O, polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır.
Şəmkirdə 10 yaşlı uşaq bədbəxt hadisə nəticəsində dünyasını dəyişib, hadisə rayonunun Keçilli kəndində qeydə alınıb. Kənd sakini 2014-cü il təvəllüdlü Rəvan Əsgərovu traktor vurub. O aldığı xəsarətdən dünyasını dəyişib, faktla bağlı araşdırma aparılır. Lökbatan qəsəbəsindəki ticarət mərkəzlərindən birində yerləşən mağazada bir qrup şəxsin girov saxlanılması iddiası ilə bağlı paylaşılan görüntülər araşdırılıb. Bu barədə APAR-ın sorğusuna cavab olaraq Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı polis leytenantı İbrahim Əmiraslanlı deyib. O bildirib ki, Lökbatan qəsəbəsindəki ticarət mərkəzlərinin birində yerləşən mağazada bir qrup şəxsin girov saxlanılması iddiası ilə bağlı paylaşılan görüntülər araşdırılıb. Müəyyən olunub ki, görüntülərdəki şəxslər mağazanın icarədarlarıdır və icarə məsələsinə görə mağazanın yeni sahibi ilə aralarında narazılıq yaranıb. Həmin şəxslərin girov saxlanılması ilə bağlı iddialar əsasızdır, deyə Əmiraslanov qeyd edib. Qeyd edək ki, sosial media platformalarında yayılan videoya görə vətəndaşlardan biri ailə üzvlərinin Sədərək Ticarət Mərkəzinin rəhbərliyi tərəfindən girov götürüldüyü iddia edərək video paylaşıb. Avqustun 15-də saat 23 radələrində Sabirabad rayonunun Şıxsalaqlı kənd sakini Sahib Məmmədovun kəsilmiş-deşilmiş xəsarətlərlə xəstəxanaya yerləşdirilməsi barədə rayon polis şöbəsinə məlumat daxil olub. Şöbə əməkdaşları tərəfindən həyata keçirilən tədbirlər nəticəsində hadisəni törədən Paşazadə saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı araşdırmalar davam etdirilir. Sabirabadda 65 yaşlı qadın yeni tikilmiş hovuzun uçması nəticəsində ölüb. Hadisə Qurban Namazəliyev küçəsində qeydə alınıb. 1959-cu il təvəllüdlü Hüseynova Xuraman Fazil qızı yaşadığı evin həyətində tikintisi hadisədən 2 gün öncə başa çatdırılmış içərisi su ilə dolu hovuzun uçması nəticəsində qalıqlar altında qalaraq ölüb. Fakt araşdırılır. Sabahi rayon polis dairəsinin 8-ci polis bölməsinə bir nəfəri aldadaraq 15 min manatın alınması barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri tədbirlərlə dəlalcılıq etməklə şübhəli bilinən əvvəllərdə eyni əməllərə görə məhkum olunmuş Bağırov müəyyən olunaraq saxlanılıb. Faktla bağlı araşdırmalar davam etdirilir.